Dəyərli izləyicilərimiz, salam aleyküm hərkəsə. Yeni bir mənzildən hamınızı salamlayıram. Hər vaxtınız xeyirli olsun. Ekrana yaxın oturun, zəhmət olmasa videoya keçməzdən öncə videonun sol alt küncündə like butonuna basaraq bizə dəstək olmağı unutmayın. Dəyərli izləyicilərimiz, bugün möhtəşəm bir mənzil sizə təqdim edəcəm. Göründüyü kimi zal hissəsindən başlayaraq mənzilin təqdimatına başladım. Mənzilin əşyalısı, təmiri və s. hər şey göz önündədir. Çox gözəl təmir olunmuş bir mənzili bugün sizə inşallah təqdim edəcəm. Qeyd edim ki, ilk öncə mənzil sahibi və onunla bir yerdə bir 15-ə yaxın qohum bu kompleksdə qalırlar. Yəni, bunu deyirəm ki, ürək rahatlığına bilin ki, kompleksdə problem yoxdur və s. Yəni, hamısı burada yaşayır. Satmaq səbəbi də təbii ki, fikirlər dəyişir zamanla, başqa ərazidən və yaxud da başqa kvadratda və s. Belə bir səbəblərdən ötürü satılır. Mənzilimiz Yasamal rayonunda yerləşir, 20 Yanvar metrosuna yaxın bir ərazidədir. Zal hissəsindən başlayaraq mənzilin təqdimatına başladım. Mənzilin bu hissəsində və digər hissəsində pəncərələr var və panoramaları tamamilə başqa-başqa hissələrə baxır. Zal hissəsi 33-35 kvadrat metr arasıdır ümumi sahəsi. Döşəməsi parketdir, göz qabağındadır. Belə bir gözəl aksesuallar və s. təmiri hamısını göstərəm sizə. Çox gözəl təmir eləyib, gizli işıqlar, çılçıraq və s. hər şey. Mənzil demək olar ki, tam əşyalı satılır. 4 dənə elektronikadan başqa hər şey mənzil üzərində verir. O 4 elektronikanı da danışmaq olar. Hal-hazırda mən sizə zal hissəsini təqdim edirəm. Dəyərli izləyicilər, istəyirəm keçim digər otaqlarımıza. Zalı təqdim elədim. Zalı göstərəm hal-hazırda sizə. 33-35 kvadratlı ümumi sahəsi zalımızın. Keçək mənzilimizin digər otaqlarına. Bura mənzilin hol hissəsidir. Geniş belə bir holu var. Holunu təqdim edirəm. Mərtəbəsi ortadır. 22 mərtəbəli binadır. Lift 22-yə kimi qalxır. Mənzil 9-cu mərtəbəsindədir. 9-cu mərtəbə, bir daha qeyd edirəm, 22-nin 9-unda yerləşir, 2 mərtəbə yeraltı qarajı var. Hal-hazırda mətbəxi təqdim edirəm. Ümumi sahə 123 kvadrat metrdir. 123 kvadrat metr ümumi sahədir. Sənəddə də qanunu 3 otaqdır. 3 dənə eyvanımız var, şəhərə möhtəşəm panoramamız var. İndi göstərəcəm sizə. Qeyd edirəm ki, bu mətbəxdə, yəni burada olan pəncərə şirkət pəncərəsi deyil, yerdən deyil, yəni vitraj olmayıb. Mənzil sahibi özü dəyişdirib, belə gözəl görsəndiyi üçün bu pəncərəni dəyişdirib. Granit olan hissələrin hamısı isti poldur. Nə görürsünüzsə granit, hamısı olan altı isti poldur. Qeyd edim ki, 4 dənə elektronika götürüləcək. Səhvən ölsə, burada soyuducuydu, televizorlarıydı, bir də paltar yuyan olmalıydı. Bəli, bunlar götürülür, qalan nə görürsünüzsə mənzil üzərində veriləcək. Qiymət və s. hamısını qeyd edəcəm, bir də səbirli olun mənzil sizə təqdim edeyim. Bura mənzilimizin eyvan hissəsidir. Eyvan hissəsi də isti poldur, onu qeyd edelim, buranın da hamısı isti poldur. Burada trapu və s. hamısı qoyulub. Bu hissəsi də belə bir şəhərə baxır. Mən sizə 20 Yanvar metrosunu göstərim. Bu binanı gördünüz, bu binadan o tərəf hissəsi, yəni aşağı hissəsi 20 Yanvar metrosudur. Bura Alatava parkıdır. Yəni bilənlər bilir, sol tərəfdə bura Şamaxın qərazisidir. Burada Alatavada gördüyünüz kimi. Binamızın fasadını və s. göstərəm sizə. Gözəl bir belə bir fasadı var. Kombi sistemi də qoyulub buradadır. Keçən mənzilimizin digər hissələrini də sizə təqdim edeyim. Qısaq olaraq. Eyvanı kifayət qədər yetərlidir. Qeyd edirəm ki, istəyən cam balkon da yığdıra bilər. 2 dənə də əlavə eyvanımız var. Ümumi 3 dənə eyvanımız var. Mətbəxi də qeyd elədim, göstərdim. Mətbəxdir, zaldır. Hamısı genişdir. Hol hissəsini görürsünüz. Ayrı-ayrı sanuzellərimiz var. Sanuzeldən əlavə istəyirəm mən sizə giriş hissəsindəki divara yığılmış dəhliz mebelini göstərim. Burada belə bir dərin dəhliz mebelimiz var. Bu tərəfdən tam açılır. Yəni dərinliyini göstərmək üçün sizə göstərəm. Biraz qaranlıq ola bilər, onun görə üzürsən. İşıq bəlkə də var, mən bilmirəm. Yəni gördüyünüz kimi tamamilə geniş, üst hissəsi də belədir. Demək olar ki, açılandan sonra bir metrdən çox boş hissəsi var. Keçək burada mənzilin sanitar qovşağını sizə təqdim edeyim. Burada sanitar qovşağıdır. 123 kvadrat metrdir, Yasamal rayonunda yerləşir, Moskva prospektində. 22 mərtəbəli binanın 9-cu mərtəbəsindədir, 20 Yanvar metrosuna 7-8 dəqiqəlik məsafədədir. 7-8 dəqiqəli məsafədə yerləşir, 22-nin 9-unda 123 kvadrat metr. Mənzilin qiymətini də qeyd etmək istəyirəm hətta. Mənzil qeyd etdiyim kimi 4 dənə elektronika çıxmaq şərti ilə əşyalı satılır. 4 dənə elektronikadan başqa hər şey mənzilin üzərində veriləcək. Onlardan biri də bu paltar yuyandır. Mənzilin start qiyməti 195 min manatdır. Burada isti poldur. Nə hamama baxan zəhmətimiz çox böyüdür. Mənzil sahibi qoymayıb. Duş kabin istəsəz qoya bilərsiniz, cakkuzi istəsəz qoya bilərsiniz. Yəni, bura çox böyüdür. Rahat bir, ən aşağı istəyirəm, 7-8 kvadrat elə hamam. Burada mənzilimizin yataq otaqlardır.
Yataq otaqlarında göstərim dəyərli müştərilərimiz. Yasamal rayonunda Moskva prospektində Şamaxın qarşısında yerləşir İmyanvar metrosuna 7-8 dəqiqəlik məsafədə 22-9 123 kvadrat metr. Burada da belə bir böyük eyvanımız var. Buranı da istəsəniz bağlatdıra bilərsiniz. Sol hissədə şkaflar yığılıb gördüyünüz kimi. Bir daha qeyd edirəm. Mənzil sahibinin bütün qohumları bu binada qalır. İki qardaşı, bacısı və s. əmisi, hamısı. 195 min manat mənzilimizin start qiymətidir. Əşyalı start qiymətidir. Qeyd etdiyim 4 elektronikadan başqa bütün əşyalar qalır. 195 min mənzilimizin start qiymətidir. Burada mənzilimizin digər ikinci yataq otağıdır. Göstərirəm. Otaqların ölçüsü kifayət qədər yetərlidir. Burada da belə bir kiçik evamız var. Yəni belə göstərim. Evanlara çıxmıram. Kombi sistemi, istilik sistemimiz, radiatorların hamısı qoyulub. Eyvanda da gördüyünüz kimi bütün yəni xəttlər çəkilmişdir kombi sisteminin, kombi aparatı da qoyulub. Bir daha ümumi məlumat verib videomu sonlandırmaq istəyirəm. Mənzilimiz Yasamal rayonunda, Şamaxın qərəsində, Moskva prospektində yerləşir 22 mərtəbəli binanın. 9-cu mərtəbəsində də yer altı 2 mərtəbə qaraj var. Məhlədə böyük mağaza şəbəkəsi, aptek və s. bütün şərait mövcuddur. 120 kvadrat metr qanlı 3 otaq. 4 dənə elektronikadan başqa bütün əşyaları qoyur. Stat qiymətimiz də 195 min manat. Mənzil haqqında ciddi fikir olanlar qeyd etdiyim 055 372 09 69 nömrəsinə əlaqə saxlaya bilərlər. Dəyərli izləyicilərimiz, əla fürsətdir. Bir daha qeyd edirəm. 3 dənə də lifti var, onunla qeyd edeyim. 3 dənə lifti var. Binalar da çox keyfiyyətli binadır. Bir daha qeyd edirəm. Real müştərilərimiz qeyd elədim. Nömrəni əlaqə saxlaya bilərlər. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.